أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم أرنا الحق حقا وارزقنا الاتباع إليه وارنا الباطل باطلا وارزقنا الاجتناب عنه رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني أفقه قولي وبات الله عز وجل Zariyyet surəsində deyir ki: Stavus billə fəfirū ilallāh. Allahə tərəf qaçın, Allahə qoşun. Allahə tərəf qaçın. Hafiz ibn Rəcab əl-Rəhimullah özünün Cəmiu'l-ulum vəl-hikəm kitabında Ayətin şərhində deyir ki, həqiqətən bir qul məxluqlardan hər hansı birinin qorxusunu hiss etdikdə ondan başqasına qaçır. Həqiqətən bir qul məxluqlardan yaradılmışlardan hər hansı birinin qorxusunu hiss etdikdə ondan başqasına qaçır xilas olmaq üçün. Ancaq kimsə Allahdan qorxduğumda Allahdan başqa sığınacaq istədi kimsə yoxdur, tapmır. Və buna görə də buna görə də Allahdan Allaha qaçır. Buna görə də Allahdan Allaha qaçır. Kəma kanə-nəbi sallallahu əleyhi və sallamə yəqul fi duəihi Lə məlcə. Lə məlcə. Və lə mənca minkə ilə illə. Necə ki Allahın Rəsulü sallallahu əleyhi və səlləm öz duasında deyərdi: "Sənə üst tutmaqdan bir başqa bir sığınacaq yoxdur və səndən bir qurtuluş yoxdur." Səndən başqa bir qurtuluş yoxdur. Yəni insan Allahu Zəvəjəllə tərəf qaçmalıdır. Allahu Zəvəjəllə bunu bizə əmr edir, öyrədir. Qulunun ona tərəf qaçmasını, ona tərəf yönəlməsini qulunun Allahu Zəvəjəllə qaçması, ona tərəf qoşması Allahu Zəvəjəllə istədiyi kimi yaşaması demək idi. Qulun Allah azza və cəllə qaçması Allah azza və cəllə razı olduğu şəkildə yaşaması demək idi. Qulun Allah azza və cəllə qaçması yönəlməsi ibadətlərini artırması demək idi. Qulun Allah azza və cəllə tərəf qaçması haramlardan çəkinməsidirmiydi? Qulun Allah azza və cəllə tərəf qaçması günahlarından təubə, tövbə, yəni geri dönməsidir. Qulunun Allah azza və cəllə qaçması Allah ilə arasını düzəltməsidirmiydi? Qulun Allah qarşı qaçması qoşması Allah azza va cəllənin istədiyi şəkildə yaşamasıdır. Nəfsinin bir kənarına atıb Allah azza va cəllə bütünlüklə təslim olmasıdır. Allah azza va cəllə tərəf qaçmaq Allah azza va cəllən əmr etdiklərini edib, qalağa etdiklərindən çəkinməkdir. Allah azza va cəllə tərəf qaçmaq Günah etdikdə Allah azza və cəllə tərəf anında dönməkdir. Allah azza və cəllə tərəf qaçmaq günah etdikdən sonra günahın tövbəsini, həmin ki edilən fiziklən günahdan tövbəni gedişdirməməkdir. Allah azza və cəllə razı olduğu şəkildə. Allah azza və cəllə ayətdə deyir ki, Anam surəsində de şübhəsiz ki, mənim Namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmə rəbbi Allah üçündür. Mənə belə buyurulmuşdur, mənə belə əmr olunmuşdur və mən müsəlmanların ilkiyə müsəlmanın həyatında bu düstur olmalıdır. Nə Allah azza və cəllə tərəf qaçması. Çünki Allah azza və cəllə əllazi xalaqa nəfta diyabulakum eyyuhum ahsanu a'mala Hansınızın əməl baxımından daha yaxşı olmağını sınamaq üçün imtahan etmək üçün ölümü və həyatı yaradan odur. Allah azza və cəllə biz ona qul olaq. Yaratdıqları məxluqlar ki var, öz xaliqlərlə, yəni yaratdıqları öz yaradana qul olsunlar. Salih əməllər toplasınlar. Bu məqsəd üçün yaradıb. Və Allah tərəfi qoşmaq, Allah tərəf qaçmaq, tərəf yönəlmək budur. Allah azza və gəllən istədiyi kimi yaşamaq. Allah azza və gəlləyə tərəf qaçmaq, Allah azza və gəlləyə qarşı qoşmağın da yaxınlaşmağınla bir yolda nədir? Qulun nafil ibadətlərini etməsi. Yəni sünnət deyə nafilə deyilən ibadətləri etməsi. Yəni edildiyində müstəhab olub sahibinin az al, ələ müşafət alıb, lakin inşallah, lakin tərkində günah olmayan əməllər. 1-4 tutulan oruclar, Deyyəmübeyd, ağ günlərin orucları, yəni hər ayın ortasında tutulan Hicri təqvimi ilə 13, 14, 15-ci günlər tutulan oruclar, gün ərzində namazların sünnətləri, nafilələri gecə namazları, vəsait və s. misvak və s. bu şeylər nədir? bu şeylərlə fərz deyil, yəni tərkibində günah yoxdur. müstəhəbdir. edilsə əcr var, tərkibində günah yoxdur. lakin sahabelər radiyallahu anhum varda Allah rəsulü sallallahu əleyhi və səlləm Mən sənə evirəm, sonra götürürəm, nədən də qalağan edirəmsə çəkin. Bu sözünə baxmazdılar ki, burdakı Allah Rəsulullahə sallallahu əleyhi və səlləm verib və qalağan etdiyi şey. Bunun tərkində etsəm əzr var, tərk tərkində günah yoxdursa tərk edim, seçim edim, hərdən edim, hərdən etməyim. Onsuz da tərkində bir günah yoxdur. Onlar Allah Rəsulullahə sallallahu əleyhi və səlləm Nəvirlər əməl edərdilər. Rəvayət olunur ki, 10 ayət oxuyar sahabelər. Əməl etmemiş digərlərini keçməzdilər. Yəni baxmazdılar ki, bu ayətdə deyilənlər bunların tərkində günah var yoxsa yoxdur? Yəni, Müstəhabdır yoxsa nədir? Bu se aili seçimi qoymazdılar. Belə bir düşüncəyə varmazdılar. Və ona görə də Allah azza və cəllə Onlara qiyamətə qədər öz kitabında övdü. Allah onlardan razıdır və onlar da Allahdan razıdırlar. Radiyallahu anhum. Allahu Zəlla onlara kitabında Tövbe surəsində övdü onlardan razı olduğu, onların da özürlərindən razı olduğumdur. Niyə görə? Çünki Allah Rəsulullah sallallahu əleyhi və səlləmə qeydsiz, şərsiz tabe idilər. Allah Rəsulullah isə nə verirsə götürdülər, əməl edirdilər ona. İslam budur. İslam İslam hərəkət dinidir. İslam hərəkət dinidir. İslam, hər İslam, hər İslam, hər İslam, hər İslam fərzlərini yerinə yetirdim. Bununla bitmir. Allah azza və cəllən qul sevirsə, qul Allahı sevdi qədər Rəbbinə ibadət edir. Qul Allah azza və cəlliyyə qarşı sevgini bilmək istəsən nə dərəcədədir? Öz ibadətlərinə baxsın, nəzər yetirsin. Biləcək ki, o qədər də Allahı sevir. Nə qədər Allah azza və cəlliyyə qul ibadət edir, o qədər də qəlbində Allaha qarşı sevgidir. Zahirdə edilənlər qəlbdə edilənin təcəssümidir. İnsan nə qədər Allah azza və cəllə sevirsə, o qədər də nə edir? O qədər də Allah azza və cəllə ibadət edir. İnsan qul özü özünə imtahan etmək istəyir ki, Rəbbinə qarşı iman etdiyim, Rəbbinə qarşı sevgimin dərəcəsi nə qədərdir? Bunun yalnız çətin bir şey deyil. Bunun yalnız öz əməllərində görə bilər. Allah azza ve celle qarşı ibadətində görə bilər. Allah azza ve celle-nin haramlarından çəkinməkdə bilər. Təqva yəni Allahdan qorxu və Allaha qarşı sevgi budur. Qul təkliqdə tək olduğu necə ki, sərhəfdən biri deyir ki, Allaha qarşı təqvanın nə səviyyədə olduğunu bilmək istəyirsənsə, təkliqdə öz halına bax. Yəni təkliqdə günah etmək istədiyində gör nə şəkildə olacaqsan. O günahdan çəkilə biləcəksən. Cemaat içində, toplum içində rahatdır bir haramdan çəkinmək. Amma təkliyi də olanda, Rəbbünlə bir baş başa qalanda günahdan sən çəkinməyə mane olan şeyçi var? Qoymayan. Təqva odur. Balaz və Cəllə qatında da Taqvon o səviyyədədir. Həmçinin eyni çərçivədə Allah azza və gəlləyə qarşı nə qədər ibadat edirsənsə, nə qədər Allah azza və gəlin haramlarından çəkinirsənsə, nə qədər nafilə edirsənsə, o qədər də sənin Allah qarşı nəyindir? Sevgindir. Bə nafilə ibadətlər nədir? Nafilə ibadətlər qulunu Allah azza və gəllə yaxınlaşdıran bir amildir. Daha da yaxınlaşdıran amildir. İnsan nafilə ibadətlər etdikcə Allah azza və cəllə yaxınlaşır. Rəbbinə tərəf qoşmağın, Rəbbinə tərəf qaçmağın bir adıdır. Nafilə ibadətlər. Allah azza və cəllə həm də olsun bizə bəyənib, kamil edib, tamamladığı İslam dinində nafilə ibadətlər kimi çoxlu ibadətlər var. Misvak və gün ərzində 5 Vaqt fərz namazın nafilələri, gecə namazı, vitr namazı, sünnət orucu, nafilə oruclar və s. Allah azza və cəllə həm də olsun cümə günə edilən müəyyən sünnətlər, cüməyə qədər qüsul, cüme namazına qədər sonra gözəl geyinmək, ətirlənmək və s. sair nafilələr var. Alazova gəllə bunu neyinib, yayıb və müsəlmanla nəyinə məhəllə, bunları götürüb Alazova gəllə yaxınlaşmalıdır. Alazova gəllə tərəf qoşmalıdır. Qul səfər üzərindədir. Yəni biz səfər üzərindəyik. Alazova gəllə bizim müsafir edib həyatda. Və toplayacağımız da səfərdən öncə toplayacağımız da səfərdən qayıdandan öncə toplayacağımız da şeyin nə olacağını deyir? Təqva. Təqva müsəlmanın ağuzğəsidir. Allah az vəcəllə müsəlmana təqva toplamağı əmr edib. Və təqva da nə ilə artır? Həm də nafilə ibadətləri əməl etməklə. İnsan nafilə ibadətlər etdikcə nə qədər edirsə Allah az vəcəllə tərəf yaxınlaşır. Allahə sevimli olur. Allah qatında dəyəri ucalır. Heç müsəlman istəməz ki, insan istəməz ki, Allah azza və cəllin qatında daha əfzəl olsun, daha üstün olsun, Allahə daha sevimli olsun. Sən Allah azza və cəllə ibadəti u-artırdıqca, Allah azza və cəlləyə qarşı nafilələri artıq artırdıqca, ona tərəf qoşursan, ona tərəf gedirsən. Allah azza və cəlləyə tərəf getdikcə o da sənə gəlir. Allah zova gəldə də sənin sevgisini artırır. Bir bu bir müsəlman həyatda bir qadına görə və yaxud kişi qadına görə nələrdən keçir ki, onu sevgisini sübut etməyi üçün? Nələrdən keçir? Nələr edir? Onun sevgisini sübut etməyi üçün. Bu sevənin sevdiyinə qarşı olan etdi idi subutu üçün. Həmçinin bu bir müsəlmanın ən sevdiyi kim olmalıdır? Allah az va gəldir. Bir müsəlman Allahdan qeyrisini Allah qədər ya da Allahdan çox sevə bilməz. İnsanlar cəhəllərində elələri də vardır ki, Allahdan qeyrilərini ona təayüt edir, onları da Allah sevdikləri kimi sevir bilər. Halbuki iman gətirənlərin, möminlərin, müsəlmanların Allah olan sevgisi daha güclüdür. Allah az va gələbə qəra surəsində deyir: Bir bul Allah azova gəllə qədər və yaxud Allahdan çox başqasının seve bilməsi. Bu məhəbbətdə sevgidə şirkdir. Lakin Allah azova gəllə başqa Allah azova gəllən yaradılmış məxluqlarına, yəni qadının kişiyə, kişinin qadına nə edir? Ona sevgisini sübut etmək üçün illərlə, aylarla durmadan çalışır. Amma Allah azova gəllə yaxınlaşmaq üçün Allah azova gəllə qatında sevgisini daha da artırmaq üçün Allahın ona qarşı bunu sübut etməyə çalışmır. Onu sanki Allah azvəcəllə bir minnət qoyar kimi nə edir? Fərziyə əsas edirəm. Əsas fərzin tərki küfrdür. Bunu edirəm yetər. Elə bir sanki Allah azvəcəllə ayətdə dediyi kimi yoxsa müsəlman olduğunuza görə Allah'a minnət mi qoyursunuz? Allah azvəcəllə biz dəyərsiz bir insankən, yəni müşrik ikən Allah az va gəllə bizə lütf etdi, rəhmət etdi, mərhəmət etdi, hidayət etdi. Rəbbimizə bu şükrünə, nemətdən şükür olaraq, şükrünə ədə olaraq nə eləməliyik? Allah az va gəllə həm sənay eləməliyik. Allah az va gəllə ibadətlərimizi artırmalıyıq. Allah az va gəllə tərəf qoşmalıyıq. Və sahabelər nədir? Hər kim özünə doğru yol bəlli olduqdan sonra peygambərə onu elçilərin elçisinə və möminlərin yolundan başqa bir yola üst tutarsa biz onu o ora yörün yönəldərək və cəhənnəmdə yandıraraq ora necə də pis bir dönüş yerdir. Alimlər deyirlər ki, möminlərin yolu səbiilil-müminin, yəni sahabelər. Bizə nümunə olaraq göndərilən nümunə götürülməyimizi öyrədilən sahabelər nə edirdilər? baxmazlar. Müslümanların bu günkü gün halındakı kimi baxmazlar ki, məsələn, falan ibadət müsait etsəm əcr var, tərk etsəm günah yoxdur. Edərdilər. Çünki Allah azza və cəlləni sevirdilər, həqiqətən sevirdilər. Ona tərəf qaçırdılar. Onların sevgisi o idi. Bu insanların da Allah azza və cəllə bizim kimi insanlar idi. Bunların da Allah qarşı sevgisi, əməlləri bizim də onlarınla məqsədi istəyir cənnət, bizim də məqsədi istədiyimiz cənnət. Nə haqlı. Nə haqlı. Onların istədiyi cənnəti istəyə bilərik. Onlar Allah azza və cəllə üçün yaşadılar. Allah azza və cəllə üçün çalışdılar və biz sanki səhabələri radiyoların hum əcməin onları sanki bir nağıl qəhrəmanını kimi və yaxud tarixdə bir şücaət göstərilmiş insanlar kimi onların qissələrini oxuyuruq, onların qissələrini həyatlarında etdikləri bir hadisələri, Allah yolunda etdiyi hadisələri bir xatırlayırıq, zikr edirik. Amma həyatımıza baxanda, müsəlmanların həyatına baxanda onların etdikləri etimlər, yəni, yəni Onların etdiyi nə idi? Allah Rəsulullah sallallahu əleyhi və səlləmə ittiba etmələri, qeyçsiz, şərtsiz Allah Rəsulullah sallallahu əleyhi və səlləm sallallahu əleyhi və səlləmə tabe olmaqları idi. Baxmırdılar, bu etsəm əcrdə Allah Rəsulullah sallallahu əleyhi və səlləm dedim bunu. Bunun fikrini araşdırıb görəsən bunu etməkdə tərkini günah var yoxsa yoxdur? Tərkini günah varsa edək, tərkini günah yoxdursa etməyək. Baxmamazdılar. Məsələn, müsəlmanların Alazova kəylə kimlər yardım göndərib möminlərə Mümin olsa qulları Allah azza və cəlin onlara yardım göndərəcək. Hər mümin müsəlmandı, amma hər müsəlman mümin deyil. Allah azza və cəlin vəd etdiyi zəfər, yardım kimləridir? Müminlərdir. İnsan mümin olarsa, həqiqətən də Allah azza və cəlin yardımı, zəfəri onun hissə edici üzərində. Və insan ibadətləri, yəni nafilə ibadətlərdən niyə görə uzaqlaşır? Səbəbi nədir? Günahları İbn Qayyim Cavabül Kafi Terd va Davad adlı kitabında deyir ki, günahın 100 zərərinin aqibətini qeyd edir. Allah az vəcəllə Şura surəsində deyir ki, "Sizin başınıza gələn hər bir şey öncədən əllərinizin üzün qazandığı zündəndir." Yəni insan müsəlman günah edir, tövbə edir. Allah az vəcəllə istəsə 10 bir əzab göndərmir dünyada. Amma lakin istəsə o günahın zərəri olaraq, əzabı olaraq, günahının kəffarət olaraq bir əzab göndər dünyada. Aqibəti günahın 100 zərərini qeyd edir. Bir zərrənin ədədi, bir zərəri də insan ibadətlərdən uzaq qalır. Çünki ibadət nədir? Nəmətdir. Və insan Qeym, deyir: "Qəyimə Rahimullah lezədir." Nəmlər günah etdikcə bir-bir əldən çıxmağa davam edər. Və insan da günah etdikcə Allah az və qarşı ibadəti azalır. Desə ki, İbn Teymurahimullah bu barədə deyir ki, insan günah etdikcə Allahə etdik qul günah etdikcə Allahə etdik ibadətləri azalır. Nəmlər, yəni ibadət nemətindən qul məhrumdusa, Deməli hər hansı bir günah üzərindədir ki, Allah filan sünnəti, filan müstəhib əməli, filan-filan bunlardan məhrum edib onu. Əslində səbəbi özüdür. Əgər üzərində olduğu düşünsə, daşınsa, üzərində olduğu günahları təhlil edib, çıxartsa, tövbə etsə və xuddu ağlına gəlmir ki, niyə görə Allah razıma gəlmir ki, məni müvəffəq etmir bunlara. Dua etsə ki, ya Rəbbim, bildiyim və bilmədiyim etdiyim günahlara görə mənə bağışla. Allah zəvacəllə onu neyə? Onu müvəffəqiyyətə gedər. Yavaş-yavaş, yavaş-yavaş onun afələləri çatar. Sufyanə Sauri Tabiin deyir ki, "Deyirəm mən bir günah etdim. Salih bir şəxs, abiddir. Zahid olub bu şəxs." Deyir ki, "Mən bir günah etdim. Onun vasitəsi ilə 5 ay təcvid gecə namazından məhrum qaldım." Abdullah bin Mesud radiyallahu anhuya bir nefer gelip sual verir ki namazlarına namazlarını qıla bilmirəm. Yani nedendi? Durabilir bilmirəm. Değil ki senin günahların da mani olan. Yani bu eğer her hansı bir ibadetlerden mehrumsa, nafile ibadətlərdən mehrumsa, Allah azze ve bilsin ki her hansı bir günahlar üzərindədir ki Allah yəni, bir sebebi de budur. Allah Azza ve buna göre Həmin ki ibadətlərə bunun müvəffəq etmir. O şərəfə, yəni Allah təala yaxınlaşmağa, buna nail olmağa müvəffəq etmir bunu. Və qul Allah zəvə gəllə yaxınlaşdırıcı o nafilə ibadətlər ki var etməlidir. İnsan nə edir, axirətdə də onca ona uyğun muamilə görəcək Allahın ədaləti ilə. Nə etsə qul, onun qalın görəcək. Və bir sevən sevdiyini sübut etməlidir. Allah sevgi də nədən nə isbat olunur? Allah azza gəllə fədakâr olmaqla. Allah azza gəllə əmr etdiklərini edib, qalağın etdiklərini çəkmə və ona qarşı nafilə etməylə. Fərzlər sənin imanını qoruyur. Fərz ibadətlər qulun imanını necə edir? Yəni bir növ dindən çıxmaqdan saxlayır. Lakin sünnətlər Allah azına gəllə tərəf yaxınlaşdırır. F inson nəzər ki Abdullah ət-Tabi t-Tabi Abdullah bin Mubarək Rəhimullah deyir ki kim fərzlərində səhlənkarlıq edərsə, fərz ibadətlərində Allah onu nafilələrində nafilələrini yəni əlindən alır. Nafilələrini çıxar əlindən. Deyir kim də nafilələrində səhlənkarlıq edərsə Ya az bilə. Deyir ki, kim ədəbli olmaqda səhlənkarlıq göstərərsə, o sünnətlərdən məhrum qalmaqla cəzalandırılar. Kim də nafilələrinə qarşı səhlənkarlıq edərsə, fərzlərindən qalmaqla cəzalandırılar və fərzlərdən qal alınan fərzəlilə də səhlənkar yanaşan kimsə məarifədən, yəni imanddan almaqla bu nemətin əlindən çıxması ilə cəzalandırılır. Yəni hamısının ədəb, nafilə ibadət və fərz. Bunların hamısı bağlıdır bir-birinə. İnsan nafiləni aldıqca, getdikcə nafilə ilə riyazət etmədiyinizə bir də baxar ki, fərzi də yoxdur. Yavaş-yavaş hissə-hissə. Yox, Çünki müsəlmanın qalxanı Nədir? Allahu Zəvəcəllə müsəlmanın bu imtahanında səfər üzərində olanda məqsəd kimi qoyub cənnət Allahu Zəvəcəllən cənnətini qoyunu düşünüb Allahu Zəvəcəllən cəhənnəmdən bu iki məxluqdan cənnətdən cəhənnəmdən birindən qorunub birinə də daxil olmaq istəyir. Və bu, bu səfər üzərində 3 böyük düşməni var. Cənnətə məqsəd kimi önünə daxil olmağa getməyə məqsəd etdi hər bir müsəlmanın cənnət. Nəfs, iblis və kafirlər. Və bu iblis ki var, apaçıq düşməninizdir. Allah hözrəgə gəlir bizi uyarı, xəbərdar edir. İblis, iblisə qarşı qalxalımız nədir, düz müsəlmanın. Ondan gələn vəsvesələri uzaqlaşdırmaq üçün yalnız ona qarşı qalxana imandır. Müslümanın imanı nə qədər tərqvasın, nə qədər üstün ol olarsa, uca olarsa, o qədər də ondan iblisdən gələn vəsfilləri uzaqlaşdırmağa gücü olur, gücü çatır. Nə qədər də günahları, nə qədər də günahlar etdikcə, yəni nə qədər imanı da aşağı olduqca, ondan gələn fəssəvəsələri uzaqlaşdırması çətin olur və hətta qeyr mümkünsü olur. İman nədir? tezəcə sələfdir. Yanquhu, yanqusu və Yazidu. Yazidu hu yanqusu artır və azalır. Nə ilə artır? İbadətlə, itaatlərlə. Nə ilə azalır? Asiliklərlə, fisiklərlə. Onun sonunda qul asil etdicə Allahu Azza və Jalla imanı artır, qalqanı zəifləyir. İtaət etdiyinizə, ibadətlər etdiyinizə Allahu Azza və Jalla həmişə qalqanı Nə olur? Şeytan qarşı müqaviməti yüzə olan qalqanı yüksəlir, artır, yüzləşir. Ona görə də müsəlman nafilələri artırmalıdır ki, indiki fitnə zamanında indiki əqidələrin yayıldığı zamanda həm Allah azza vəcəlləyə tərəf qaçsın, həm də Allah azza vəcəlləyə nəyləsin onu onun imanını, imanın üzərinə iman qatsın. Allah azza vəcəlləyə tərəf qaçmaq budur. Təfirru iləllah. Allaha qaçın. Allah az vəcəllə bizə ona tərəf qasan qullarından üçün. Allah az vəcəllə bizi cəhənnəm əzabından, qəbr əzabından, məsihdəcən fitnəsindən qorusun. Amin. Allah az vəcəllə bizə və bütün müsəlmanlara firdevs zənnətini bəxş etsin. Amin. Subhanekəllahumma və bihamdikə şəhdu an la iləhe illə əntə əstəğfirukə və töbə ilək. Rəzəsu.